Salam çox dəyərli kanal izləyiciləri, MHŞM Riyaziyyat Məsələləri kitabından izahlara davam edirik. Mövzumuz ədəd məsələləri bölməsi üzrə 15-ci mövzu təkrarlanan hadisələr. Təkrarlanan hadisələr 3 hissəyə bölünür. Bunlardan birincisi qarışqa ilbiz məsələləri, ikincisi addım məsələləri, üçüncüsü də zamanla görülən, yəni görülən işin təkrarıdır ki, bunların hər birinə aid çalışmalar olacaq və bu çalışmaların izahını bugünkü dərsimizdə, bugünkü video izahımızda sizə bir-bir çatdıracağım. İlk öncə, əlbəttə, qarışqa ilbiz məsələləri haqqında qısaca məlumat verim, daha sonra da çalışmalara keçərik. Qarışqa və ilbiz məsələləri deyəndə, qarışqanın, ilbizin və yaxud da hər hansı bir həşarətin, hər hansı bir canlının müəyyən bir uzunluğu getməsindən söz gedir ki, və ağacın başına və yaxud da quyudan çıxmasından söz gedirsə, bu zaman biz bilirik ki, əgər ki qarışqa müəyyən bir müddət, belə deyək də, bir gün ərzində 5 metr irəli, 2 metr geri gedərsə və yaxud da 3 metr irəli, 2 metr geri gedərsə, müəyyən müddətdən sonra nə olacaq? Ağacın başına, quyun başına çatmış olacaq. Və sonuncu dəfə bu hərəkət təkrarlanmır. Çünki sonuncu dəfə irəli gedib quyunun başına çatarsa, artıq quyunun başından başına çatdıqdan sonra, ağacın başına çatdıqdan, yəni son mənzilə çatdıqdan sonra onun geri qayıtması bizim üçün önəmli olmadığına görə, yəni bizə lazım olmadığına görə sonuncu dəfə hadisənin təkrarlanmasına ehtiyac yoxdur. O səbəbdən də biz nə edirik? Sonuncu dəfə bu hadisəni təkrarlanmış hesab etmirik və son addımı çıxırıq. Daha sonra, yəni təkrarların sayı tapıldı və bu təkrar neçə müddət ərzində baş verirsə, hansı müddət ərzində baş verirsə, bu müddət tapıldıqdan sonra sonuncu gün və ya sonuncu zaman əlavə olunmuş olacaq. Keçək çalışmaların izahına. İlk çalışma 305-də yazır ki, ilbiz hündürlüyü 38 metr olan dirək üzərində hər gün 5 metr yuxarı qalxır, 2 metr aşağı inir. İlbiz neçə günə dirəyin sonuna çatacaq? Əgər ilbiz 5 metr irəli gedirsə, yəni yuxarı çıxmağa çalışır və 2 metr geri düşürsə eyni gün ərzində, yəni hər gün söz hər gündən gedir, sonuncu dəfə 5 metri qalxdıqdan sonra, deyək ki, bu dirəyi göstərək, getdi 5 metr, 2 metr düşdü. Yenidən 5 metr gedib 2 metr düşdü. Yenidən 5 metr gedib 2 metr düşdü. Yenidən 5 metr gedib 2 metr düşdü. Sonuncu dəfə dirəyin başına bu 5 metri də çatdıqda nə olacaq? Geri düşməsi, yəni ki bu hadisənin təkrarlanması ehtiyac olunur. Bax, diqqətli olaq. 1, 2, 3, 4 dəfə təkrarlanmış oldu. Sonuncu dəfə də təkrarlansaydı, yəni bunun geri düşməsi bir təkrar hesab olunur ki, sonuncunda geri gəlməsi, yəni bir irəli, bir geri, bir təkrar hesab olunur. Amma ki, sonuncu dəfə bunu təkrarlamağa ehtiyac olmadığına görə biz sonuncu hadisəni çıxırıq. Yəni sonuncu addımı çıxmış oluruq. Yəni irəli getdiyini çıxarıq. Ona görə də əgər dirəyin uzunluğu 38 metrdirsə, biz bundan neyniyərik? 38-dən 5-i çıxmış olarıq. Bərabər də eləyəcək neçə? 33. Deməli, hadisə 33 metrdə təkrarlanmış olar. Və bir təkrar zamanı nə qədər gedir? 5 metr irəli gedir, 2 metr geri düşmüş olur. Bir təkrar zamanı nə qədər irəliyir? 5 çıxılsın, 2 bərabərdir, 3 metr irəlilənmiş olacaq. Və 33-ü bölsək 3-ə, bu hadisənin neçə dəfə təkrarlandığını taparıq ki, bu da 11 dəfə təkrarlanacaq. 11 təkrar, hər təkrarda bir gündə baş verdiyinə görə 11-i 1-ə vursaq, elə 11-in özü olacaq ki, üzərinə də sonuncu günü gəlir. Çünki bizdən neçə günə, neçə təkrara demir, neçə günə gedib çatdığını deyir. 11 gün təkrarlanacaq, sonuncu gündə, yəni sonuncu gündə 5 metr gedib çıxacaq, eyni yerik 11-in üzərinə o sonuncu günü də gəlmiş oluruq, bərabərdir 12 günə çatacaq ki, cavab da A variantında verilmişdir. Növbəti çalışmaya baxaq. Növbəti çalışma 306. Yazır, bir ilan gündüzlər 5 metr yuxarı doğru çıxıb, gecələr 4 metr aşağı doğru sürüşür. 40 metr dərinliyindən hərəkətə başlayan ilan neçə gün sonra
quyudan çıxar. Hadisə bir sutkada baş verir. Gündüz, gecə bir sutkada, yəni bir gün hesab olunacaq ki, əgər ilan gündüzlər 5 metr yuxarı, 4 metr aşağı düşürsə və dərinlik 40 metrdirsə, sonuncu dəfə, yəni 5 metri qalxdıqdan sonra geri düşməsinə ehtiyacıqdır. Ona görə də biz 40-da nə edərik? 5-i çıxmış olarıq. Bərabər deyəcək 35. Deməli, hadisə 35 metrdə təkrarlanacaq. Və bir təkrar zamanı nə qədər irəli getmiş olur? 5 çıxılsın 4 bərabərdir 1 metr irəli getmiş olacaq. 35 metrə neçə təkrara çatacaq? 35-i bölərik 1-ə bərabərdir 35 təkrara çatmış olacaq. Və hər təkrar bir gündə baş verdiyinə görə biz 35-i, yəni bu bir gündə baş verirsə bunu 1-ə vurmağa ehtiyac yoxdur. Çünki günlərin sayı təkrarların sayına bərabər olmuş olacaq. Bu deyəcək 35. Deməli 35 gün hadisə təkrarlanacaq. Sonuncu gün təkrarlanmır. O sonuncu günü çıxmışdıq. Onu da əlavə edirik 35-in üzərinə. Biri də gəlmiş olsaq bərabərdə 36 eləyəcək ki, doğru cavab da D variantında verilmişdir. Bu qədər keçirik növbəti çalışma 307-yə. 307-də yazır ki, qarışqa hündürlüyü 37 metr olan bir ağac üzərində birinci gün 5 metr yuxarı qalxır, ikinci gün 2 metr aşağı inir. Neçə günə qarışqa ağacın zirvəsinə çatar? Deməli, hadisə bir gündə baş vermir. Hadisə iki gündə baş verir və bunu mütləq nəzərimizdə saxlamalıyıq. Bundan öncəkilər hər gün, yəni bir sutka ərzində baş verirdi. Neyirik? Yenə də qayda olaraq eyni gedirik. 37 metrdir, sonuncu 5 metri qalxdıqda artıq hadisə baş təkrarlanmayacaq və 37-dən sonuncu 5 metri çıxırıq. Tapırıq ki, hadisə 32 metrdə təkrarlanmış olacaq. Bir təkrar zamanı neçə metr irəli gedir, 5 irəli getdi, yəni durduğu yerdən nə qədər irəli düşmüş olacaq, 2 geri qayıtdıqdan sonra durduğu yerdən 3 metr irəli getmiş olacaq və 32-ni bölsək 3-ə, görürük ki, 10 dəfə qalıqda 2 qalacaq. Qalığın neçə qalması önəmli deyil. Qalıq da bir təkrar hesab olunur. Bax, bunu yaddan çıxartmayaq. Əgər qalıq qalarsa, qalıq da bir təkrar hesab olunacaq. Deməli, neçə olacaq? 10 üstəgəl 1 bərabərdir 11 təkrar olacaq və hər təkrar 2 günə baş verir. Bundan öncəki bir günə baş verdiyinə görə 1-ə vururduq. İndi neyirik? 11-i vurarıq 2-yə və üstünə gələrik sonuncu günü, yəni o bir günü çıxmışdıq, onun da üzərinə gəlmiş olsaq, bərabərdir. Neçə eləyəcək? 11-i 2-yə vuranda 22, üstünə də 1 gəlsək 23. Doğru cavab da A variantında verilmişdir. Deməli, hadisənin neçə gündə baş verdiyi bizim üçün önəmlidir. Qalıq qalarsa, qalıq da bir təkrar hesab olunmuş olacaq. Keçirik növbəti çalışma 308-ə. 308-ə yazır ki, hündürlüyü 19 metr olan bir ağac üzərində kərtənkələ 3 dəqiqəyə 4 metr yuxarı qalxır, 1 dəqiqəyə isə 1 metr aşağı sürüşür. Kərtənkələ neçə dəqiqə ağacın zirvəsinə çatar? Burada dəqiqədən söz gedir. Bir təkrarın neçə hansı zaman müddətində baş verdiyi bizim üçün önəmlidir. Bax, 3 dəqiqə irəli, 1 dəqiqədə geri getməsinə vaxt sərf edir. Cəmi bir təkrar üçün 4 dəqiqə vaxt sərf olunmuş olacaq. Yenə də qayda olaraq 19 metr sonuncu 4 metri qalxanda artıq qalxdı, təkrarlanmayacaq hadisə sonuncu 4 metrdə. Ona görə də 19-dan çıxırıq 4-ü, bərabərdir 15. Deməli, hadisə 15 metrdə təkrarlanmış olacaq. Bir təkrar zamanı nə qədər irəli düşür? 4 irəli getdi, 1 geri durduğu yerdən 3 metr irəli düşmüş oldu. Və 15-i bölsək 3-ə, hadisə neçə dəfə təkrarlanmış oldu? 5 dəfə təkrarlanmış oldu. Bir təkrar hansı müddət ərzində baş verir? 3 dəqiqə irəli gedirdi plus 1 dəqiqə geri getməyinə. Bu da bərabərdə 4 dəqiqəyə baş verir. Əgər 5 təkrar varsa, o zaman 5-i vurarıq 4-ə. Bir də üstə gələrik. Sonuncu 4 metr, yəni hadisə təkrarlanmır, amma bunun üçün nə qədər vaxt getdi? 3 dəqiqə vaxt getdi, o 3 dəqiqəni də gəlirik. Bərabərdir 23 dəqiqə vaxt sərf etmiş olacaq ki, cavab da Y variantında verilmişdir. Bu qədər, keçirik növbəti çalışmaya. 309. Yazır ki, qarışqa bir ağac üzəri
ilə hər gün 7 metr yuxarı qalxır, 3 metr aşağı enir. Qarışqa ağacın zirvəsinə 10 günə çatmışdırsa, ağacın hündürlüyü ən çox neçə metrdir? Ağacın hündürlüyünün ən çox olmasını bizdən istəyir. Burada diqqətli olmalıyıq. Burada ağacın uzunluğunu istəyirsə, biz artıq bilirik ki, nədir? 7 metr yuxarı qalxır, 3 metr aşağı enmiş olur. Yenə də eyni qayda olaraq deyirik ki, sonuncu dəfə 7 metri qalxanda nə olacaq? Bu hadisə təkrarlanmış olmayacaq. Və 10 gün hadisə bir gündə baş verirsə, o zaman biz o bir günü çıxırıq. Yəni neçə gün qalmış olacaq hadisə? 10 çıxılsın, 1 bərabərdə 9 gündə təkrarlanmış olacaq. Bir təkrar zamanı nə qədər irəli gedir? 7 çıxılsın, 3 bərabərdir 4 metr irəli getmiş olacaq. 9 gün hər təkrarda bir gündə baş verdiyinə görə 9-u bölsək 1-ə, necə ki, elə bir ki, burada təkrarların sayını tapırıq. İnyərik, taparıq ki, neçə təkrar olub? 9 da təkrar olub. Hər təkrar zamanı 4 metr irəli qalxıb, 9-u vurarıq 4-ə. Sonuncu 7 metri hesablamamışıq. Çünki o sonuncu günü çıxmışdıq. Onun da üzərinə gəlmiş olsaq, bərabərdir. Ağacın uzunluğu, ağacın hündürlüyü ən çox nə qədər ola biləcək? Əlbəttə ki, 43 metr olacaq ki, doğru cavab da B variantında verilmişdir. Burada elə bir ki, geridən getdik. Tam tərsinə tapmış olduq. Ağacın uzunluğu tapıldı. 310-da yazır. Qarışqa quyuda dırmaşarkən bir gün 7 sm yuxarı, 2 sm aşağı sürüşür. Qarışqa 52 sm dərinliyində quyunu neçə günə çıxar? Burada yenə də günü soruşur. Uzunluq məlumdur. Və biz deyirik ki, sonuncu dəfə hadisə təkrarlanmış olmayacaq. Və biz bilirik ki, birinci 7 sm irəli gedirsə, ümumi uzunluqdan 52-dən çıxarıq o 7-ni bərabərdir. Hadisə hansı metrdə təkrarlanmış olacaq? 52-dən 7-ni çıxanda 45. Və bir təkrar zamanı neçə metr irəli düşür? 7 çıxılsın 2 bərabərdir 5 metr. 45 metrə neçə təkrara çatacaq? 45 bölünsün 5 bərabərdir 9 təkrara. Və hər təkrar bir gündə baş verdiyinə görə 9 vurulsun 1, 9 gün olmuş olacaq. İndi biz bildik ki, 45 metrə 9 günə çatacaq. Sonuncu dəfə 45 metrin 45 sm-ə sonuncu gündə nədir? Çıxmışdıq, o günü də əlavə eləmiş olsaq nə olacaq? 9 üstəgəl 1 bərabərdir 10 günə çatmış olacaq ki, cavab da A variantında verilmişdir. Davam eləyək. Növbəti çalışma 311. 311-də yazır ki, bir soxulcan 74 sm dərinlikdəki bir quyudan gündüz 5 sm, gündüz 5 sm dırmaşır, gecə isə 2 sm aşağı sürüşür. Buna görə bu soxulcan quyudan neçə günə çıxar? Hadisə 1 sutka ərzində baş verir. Yenə də eyni qayda, ümumi uzunluqdan sonuncu dırmaş, yəni sonuncu dəfə irəli getdiyini çıxırıq 74-dən, çıxırıq 5-i. Bərabər deyiləcək 69. Bundan sonra neynirik? Bir təkrar zamanı tapırıq ki, nə qədər irəli getmiş olur? 5 irəli getdi, 2 geri, yəni durduğu yerdən nə qədər irəli düşmüş olacaq? Tapırıq ki, 3 sm irəli düşmüş olacaq. 69 sm-ə neçə təkrara çatacaq? Bölürük 3-ə bərabərdir 23 təkrara. 23 təkrar, hər təkrar bir gündə baş verdiyinə görə bilirik ki, neçə gün olacaq? 23-ü vurarıq 1-ə. Üstünə də sonuncu günü, yəni burada artıq günləri tapırıq. Sonuncu günü çıxmışdıq, onu da əlavə eləsək, bərabərdir 24 gün olacaq ki, cavab da C variantında verilmişdir. Bu qədər, keçirik növbəti çalışma 312. 312-də yazır ki, bir çərtişə 47 metrlik bir çuxurdan 5 metr hoppanıb, 2 metr aşağıya sürüşərək quyudan çıxmağa çalışır. Neçənci hoppanışda quyudan çıxar? Neçənci hoppanışda quyudan çıxmış olacaq? Bunu bizdən soruşur. Ona görə də biz hoppanış deyəndə, yəni irəli getməsindən söz gedir. Sonuncusunda artıq geri düşmüş olmayacaq. Ona görə də biz 47-dən yenə olduğu kimi 5-i çıxarıq. Bərabərdir
neçə hoppanışda təkrarlanmış olur? Əlbəttə ki, neçə metrlik hoppanışda təkrarlanır? 42 metrdə hadisə təkrarlanır. Və bir təkrar zamanı nə qədər irəli gedir? 5 çıxılsın 2 bərabərdir 3 metr. 3 metrdir, bəli. 3 metr. Bundan sonra 42-ni yenə də bölürük 3-ə. Tapırıq ki, neçə hoppanış da təkrarlanmış olacaq. Yəni neçə təkrar olacaq? 42-ni 3-ə böləndə eləyəcək 14. 14 təkrar olacaq və hər hoppanışda da bilirik ki, yəni bir dəfə bu hadisə baş verir. Yəni bu artıq günlə deyil, zamanla deyil. 14 hoppanışda təkrarlanacaq. Bu 14-ün üstünə də sonuncu hoppanışı çıxmışdıq. 14-ün üzərinə də biri gəlmiş olsaq, bərabərdir 15-ci hoppanışda nə olacaq? Quyudan çıxmış olacaq. Və variant olaraq Y variantında cavab verilmişdir. 313. 313-də yazır ki, qarışqa hər gün səhər 7 sm yuxarı, gecə 3 sm aşağı düşür. Qarışqa 51 sm dirəyə neçə günə qalxar? İlk öncə tapırıq ki, hadisə hansı uzunluqda təkrarlanmış olur? 51 sm-dir. Sonuncu 7 sm-də təkrarlanır, çıxırıq, yerdə qaldı 44. Daha sonra bir təkrar zamanı nə qədər irəli getmiş olur? 7 çıxılsın 3 bərabərdir 4 metr, 4 santimetr irəli getmiş olur. 44 santimetrə neçə təkrara çatacaq? Bölürük 4-ə, bərabərdir 11 təkrara. 11 təkrar, hər təkrar bir gündə baş verdiyinə görə 11-i 1-ə vururuq. Sonuncu günü çıxmışdıq, onu da əlavə edirik. O bir günü bərabərdir neçə eləyəcək? 12 günə cavab da C variantında verilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 314-ə. Yazır ki, iris hər gün səhər 9 sm yuxarı, gecə 4 sm aşağı düşür. İris 61 sm dirəyə neçə günə qalxar? Hadisə bir gündə baş verir və sonuncu dəfə hadisə təkrarlanmadığına görə 61-dən 9-u çıxırıq, yerdə qalacaq 52. Və bir təkrar zamanı nə qədər irəli düşür? 9 çıxılsın 4 bərabərdir 5 sm irəli düşəcək. 52-ni bölərik 5-ə, bərabərdir 10 dəfə, qalıq da 2 qalır. Qalığın neçə qalması önəmli deyil, bu da bir təkrar hesab olunacaq. O zaman neçə oldu? 11 təkrar. Hər təkrar bir gündə baş verir, vururuq 1-ə, üstünə də sonuncu günü çıxmışdı. Bunu da gəlirik, bərabər deyəcək 12, doğru cavab da C variantında verilmişdir. Növbəti çalışma 320. Yazır ki, Hüseyin 7 addım irəli, 2 addım geri getməklə cəmi 67 addım atmışdır. Hüseyin geri neçə addım atmışdır? Artıq bu addım məsələləridir. Addım məsələlərini bilmək üçün biz əgər cəmi sözü yazılıbsa, bu cəmi addımların sayı verilmişdirsə, neyniyərik? Ümumi addımların sayını bir təkrarda atılan addımların cəminə bölərik, taparıq, neçə təkrar baş verdiyini tapmış olarıq. Əlbəttə, əgər burada qalıq qalarsa, qalıq irəli addımların sayına bərabər və ondan az olarsa, bunlar irəli addımlar üçün hesablanmış olur. Yox, əgər irəli addımların sayından çox olarsa, yerdə qalan əlavə hissə geri addımlar üçün, yəni iki hissəyə bölünmüş olacaq. Geri addımlar üçün də hesablanmış olacaq. Eyniyirik, bilirik ki, cəmi 67 addım atıb. Bir təkrar zamanı neçə addım atır? 7, üstə gəl, 2. Zürü sayın. Deməli, tapırıq ki, bir təkrar zamanı neçə addım atılmışdır? 7 addım irəli, 2 addım geri, cəmi 9 addım atılmışdır. Və ümumi addımların sayını bir təkrarda atılan addımların sayına bölürük. 67 ümumi addımların sayı bölürük bir təkrarda atılan addımların sayı 9-a. Tapırıq ki, neçə təkrar baş verib? Bu eləyəcək 7 təkrar baş verib və qalıq qalacaq neçə? 4. 4 əgər qalıq qalırsa, bu 4 nədir? 7-dən az, yəni irəli addımların sayından azdır. Yəni irəli addımların sayına bərabər və ondan az olarsa, bunu irəli addımlar üçün hesablayacaq. İndi biz bildik ki, 7 dəfə təkrar olacaq. Yəni 7 dəfə 7 addım atıb
Yani irəli addım atıp 7 dəfə də 2-2, yəni geri addım atmış olub. Bizə də geri addımların sayı neçə addım atıb, geri neçə addım atıb soruşur. Biz də nə edirik? 7-ni vurarıq 2-yə. Bu da bərabərdir 14. Yəni bu qalıq artıq sadəcə irəli addımlar üçün hesablandığına görə 14-ün üzərinə heç bir şey əlavə etməli. Əgər qalıq 8 olsaydı, orada o 7-dən bir addım çox olardı ki, o bir addımı geri addımlar üçün hesablanmış olardıq. Doğru cavab da Y variantında verilmişdir. Keçirik növbəti çalışma 321-ə. 321-də yazır ki, Fərid 5 addım irəli, 3 addım geri getməklə cəmi 71 addım atmışdır. Fərid geri neçə addım atmışdır? Yenə də geri addımların sayını soruşur. Addım məsələdir. Biz tapırıq ki, bir təkrar zamanı neçə addım atılıb? 5 addım irəli, üstə gəl 3 addım geri, bərabərdir 8 addım. Və ümumi addımların sayı 71-i bölərik bir təkrar zamanı atılan addımların sayı 8-ə, tapırıq neçə təkrar baş verib. 71-i 8-ə böləndə eləyəcək 8, qalıq da qalacaq 6 qalmış olur. 6 nədir? 5-dən böyükdür. Yəni irəli addımların sayından çoxdur. Onda bundan 5 dənəsi irəli addımlar üçün, yerdə qalan 1 dənəsi də geri addımlar üçün hesablanmış olacaq. Və 8 təkrar baş veribsə, o zaman 8 dəfə 3 addım geri atıb, bunu neynirik? 8-i vururuq 3-ə. Üstünə də bir dənə o qalıqda qalan geri addımı gəlmiş olsaq, ümumilikdə 25 addım geri atmış olur. Niyə görəsə? 25, bir dəqiqə gözlə. 71, 8, başlayın, 6 deyildi burada, 7 qalıq qalır. Mən niyə 6 yazmışam? 71-i 8-ə böləndə, bəli. 7 qalıq qalır. Çox-çox üzr istəyirəm. Mən 70 götürmüşəm. Hə, burada deməli 2 addım nə olacaq? İrəli, geri addımlar üçün hesablanmış olduğuna görə 2-ni gəldik. Bu da bərabərdir. 26 addım geri atmış olacaq ki, cavab da A variantında verilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 322-yə görə 322-də nə yazır? Yazıb ki, Elşad 6 addım irəli, 2 addım geri getməklə cəmi 61 addım atmışdır. Elşad durduğu yerdən neçə addım irəli düşmüşdür? Cəmi 61 addım atıb, irəli addımların sayını soruşur bizdən. Yenə eyni qayda ilə hesablayırıq, bir təkrar zamanı atılan cəmi addımları tapırıq. 6 üstə gəl, 2 bərabərdir 8. Ümumi addımların sayı 61-i bölürük 8-ə 7 dəfə, qalıq da 5 qalmış olacaq. 5 nədir? İrəli addımlar üçün hesablanacaq. Çünki irəli addımların sayı 6-dır. 6-ya qədər bütün addımlar irəli addımlar üçün hesablanmış olur. Neçə təkrar baş verdi? 7 təkrar baş verib. O zaman 7-ni vurarıq. İrəli addımların sayı hər dəfə 6 addım atır 6-ya. Üstünə də qalıqda qalan 5 addımı gəlirik. Bərabər də eləyəcək 47 addım eləyir. Bizdən neçə bax, Elşad durduğu yerdən neçə addım irəli düşmüş olduğunu soruşur. Tamam, bu yolla gedək. Mən durduğu yerdən hesablamadım. Neynədim? Neçə addım irəli atdığını tapdım. Daha sonra 7 təkrar olub, yəni bu qayda ilə də gedə bilərik. 7-ni neynirik? Bu dəfə də vurarıq 2-yə, bərabərdir 14 addımda geri atıb 47 addımdan çıxsaq 14 addımı bərabərdir 33 addım durduğu yerdən irəli gedəcək. Daha qısa yolu odur ki, əgər durduğu yerdən neçə addım irəli düşüb deyirsə, biz bir təkrar zamanı tapsaq, yəni 7 təkrar olub tapsaq ki, bir təkrar zamanı nə qədər irəli düşüb, o zaman 6-dan çıxardıq 2-ni, bərabər deyəcəkdir 4 addım irəli düşür hər təkrar zamanı. 7 belə təkrar olubsa 7-ni vururuq 4-ə, üstə də o 5 addımı gəlmiş olsaq, bərabərdir 33-ü tapmış olur. Yəni, iki yolla tapırıq. İkincisinin daha qısadır. Birincisində həm irəli addımları tapmalıq, həm geri addımları tapmalıq. İrəli addımlardan geri addımları, yəni ümumi atılmış irəli addımlardan ümumi atılmış geri addımların sayını tapanda durduğu yerdən nə qədər irəli düşdüyünü tapmış oluruq. Doğru cavab da B variantında verilib. Keçirik növbəti çalışma 323-ə. Yazır ki, Murad 8 addım irəli, 3 addım geri getməklə cəmi 80 addım atıb. O cəmi neçə addım irəli atdı? Yəni, irəli neçə addım atdı? Durduğu yerdən desəydi, sadəcə durduğu yerdən irəli addımların sayını soruşur. Soruşardı ki, burada isə
Təkcə neçə addım irəli atdığını istəyir bizdən. Qayda olaraq, eyni qayda ilə gedirik. Bir təkrar zamanı atılan addımların sayını tapırıq. Bu eləyəcək neçə? 11. Və 80-i ümumi addımların sayını bölük. Bir təkrar zamanı atılan addımların sayına tapırıq. Neçə təkrar baş verib? 7 təkrar baş verib. Qalıq da 3 qalmış olur. Bu 3 irəli addımlar üçün hesablanacaq. Çünki geri addımların sayı üçün hesablanması üçün nə olmalıdır? 8 addımdan çox olmalıdır. 8 addıma qədər olsa, yəni irəli addımların sayına bərabər və ondan az olsa irəli addımlar üçün hesablanır. 7 təkrar baş verib 7-ni vururuq. Bir təkrar zamanı irəli atılan addımların sayı 8-ə. Üzərinə də nə gələrik? 3 dənə qalıqda qalmış addımı gəlirik. Yəni irəli addımların sayını gəlirik. Cəmi eləyəcək 59 addım irəli atmışdır. Cavabda C variantında verilib. Davam eləyək. 324. Yazır ki, Murad 8 addım irəli, 3 addım geri getməklə cəmi 80 addım atdı. O cəmi neçə addım geri atdı? Bu dəfə də geri addımların sayını soruşur. Eyniyərik, eyni qaydada bir təkrar zamanı atılan addımların sayını tapırıq. Bərabərdir 11 eləyəcək. 80-i bölürük 11-ə. 7 dəfə qalıq 3 qalır. Bu qalıq artıq təkcə irəli addımlar üçün hesablanır. Geri addımlar hər dəfə 3-dür, yəni hər təkrarda 3-dür. 7 təkrar olub, 3-ü vururuq 7-yə, bərabərdir 21 addım geri atmış olacaq ki, cavabda D variantında yazılmışdır. 325-də yazır ki, Murad 8 addım irəli, 3 addım geri getməklə cəmi 80 addım atdı. O durduğu yerdən neçə addım irəli düşdü? Yenə də, yəni bu dəfə bir yolla hesablayacağam, yəni iki yolla hesablama var ki, biz burada həm irəli, həm geri addımların ümumi irəli addımlar və geri addımları tapıb eyni yeri çıxa bilərik. Daha öncəkilərə görə də həll eləyə bilərik əslində. Biz bilirik ki, cəmi 21 addım geri atıb, cəmi 59 addım irəli atıb və 59-dan 21-i çıxanda tapardıq ki, neçə eləyəcək? 30 8 addım eləyəcəkdir ki, bu bizim üçün önəmli deyil. Yəni, artıq neynirik biz öz məsələmizi başqa bir yolla, daha qısa yolla həll eləyək. 8 addım irəli, 3 addım geri. Tapırıq ki, bir təkrar zamanı neçə addım atıb? 8 üstə gəl, 3 bərabərdir 11. Qayda olaraq eyni gedir. 80 bölürük 11-ə. Tapırıq neçə təkrar baş verib? 7 təkrar və qalıqda qaldı 3. Bu, 3 addım irəli addımlar üçün hesablanır. Və tapırıq ki, bir təkrar zamanı nə qədər irəli düşüb? 8 addım irəli atır, 3 addım geri atırsa, bir təkrar zamanı 8 çıxılsın, 3, yəni irəli geri addımların fərqi qədər irəli düşmüş olacaq bir təkrara. Bu da eləyir 5. Neynəyirik? 7-ni vurarıq 5-ə. 7 təkrar baş verib, 7-ni 5-ə vurarıq. Üstə gəl, bir də qalıqdakı o irəli gedən 3 addımı gəlmiş olsaq, bərabər olacaq 38. Az öncə də 38 olduğunu dedik. Yəni, bu məsələni bu cürdə həll etmək olar. Başqa şəkildə də həll edə bilərsiniz. Məncə daha doğru, daha belə deyək, qısa yolu budur və daha asan yolu budur. Neynirik? Bir daha deyirəm. Durduğu yerdən neçə addım irəli düşdüyünü tapmaq üçün qayda olaraq, yəni təkrarların sayını tapana qədər eyni gedirik. Daha sonra neynirik? Bir təkrar zamanı neçə addım irəli düşdüyünü tapırıq. Burada tapdıq ki, 8 çıxılsın 3 bərabərdir. Bir təkrarda 5 addım irəli düşüb, 7 təkrar baş verib, 7-ni 5-ə vururuq. Qalıqda o 3 addım irəli getdiyi vardı ki, o təkrar zamanı deyildi, sadəcə 3 addım irəli gedib dayanıb, daha getməyib sanki. Onu da gəldik, elə deyilsə 38 cavab da C variantında verilmişdir. Keçirik növbəti çalışma 326. Yazır ki, Murad 7 addım irəli, 4 addım geri getməklə cəmi 75 addım atdı. O cəmi neçə addım irəli atdı? Cəmi neçə addım irəli atdı? Durduğu yerdən demədiyinə görə, yenə də qayda olaraq bir təkrar zamanı atılan addımlara baxırıq. Eləyəcək 11 və 75-i bölərik 11-ə, yəni bir təkrar zamanı atılan addımların cəminə. Tapırıq ki, neçə təkrar baş verib? 6 təkrar baş verib və qalıq neçə qalır? Qalıq qalacaq 66 bağışlayın. 6 dəfə 11-in 66 elədi 9. 9 qalıq qalmış olacaq. Bu 9 7-dən böyük oldu. Yəni irəli addımların sayından böyük olduğuna görə bundan 7 dənəsi irəli addım, yerdə qalan 2 addımda nə olacaq? Geri addımlar üçün hesablanmış olacaq.
bizə cəmi neçə addım irəli atıb deyirsə, yəni bizə o 7 lazımdır. Neyinirik? Neçə təkrar baş verib? 6 təkrar. Hər təkrar zamanı 7 addım irəli atıb. Üstə də gəldik qalıqdakı 7 irəli addımı bərabərdir. Neçə edəcək? 42-49 addım irəli atmışdır cəmi. Bu da A variantında verilmişdir. Bu qədər. Keçiriş növbəti çalışma 327-yə. Görək ki, 327-də nə yazır? Yazır ki, Murad 7 addım irəli, 4 addım geri getməklə cəmi 75 addım atdı. O cəmi neçə addım geri atdı? Burada da geri addımların sayını soruşur. Yenə qayda olaraq 7 üstə gəldi, 4 bərabərdir 11 və 75-i bölürük 11-ə 6 dəfə qalıq qalacaq 9. Bu 9-dan 7 dənəsi irəlidir, 2 dənəsi də geri addımlar üçündür. Bizə geri addımları soruşur. 6 təkrarda hər təkrar zamanı 4 addım irəli atır. Üstə gəl qalaqda qalan 2 addımı da gəlsək, geri addımların sayı, yəni ümumi olaraq 26 olacaq ki, deməli 26 addım geri atmış olacaq. 328. 328-ə ki, Murad 7 addım irəli, 4 addım geri getməklə cəmi 75 addım atdı. O durduğu yerdən neçə addım irəli düşdü? Yəni, bunların hər biri üçün bu cür tapmış olsaq, biz artıq bilirik ki, 49 addım cəmi irəli atıb, 26 addım da cəmi eyni məsələdə, sadəcə burada durduğu yerdən neçə addım irəli düşdüyünü soruşursaq, 49-dan 26-nı çıxarıq, taparıq ki, 23 addım durduğu yerdən irəli düşmüş olur ki, görək bu 23-ü burada tapa bilirik. Necə edirik? Eyni qaydada bir təkrar zamanı atılan addımlar, nə qədərdir? 11-dir. Ümumi addımlar 75-i bölürük 11-ə. Bərabərdə 6. Qalıq qalacaq 9. Bu 9-dan 7-si irəlidir, 2-si geri. Və 6 təkrarda. Hər təkrar zamanı 7 addım. Neçə addım irəli düşdüyünü soruşur. Ona görə də bir təkrar zamanı neçə addım irəli düşəcək onu tapırıq. 7-dən 4-ü çıxırıq. Bərabərdir. 3 eləyəcək və bir təkrar zamanı 3 addım irəli düşürdür. Neçə təkrar baş verib? 6 təkrar baş verib. 6-nı neyinirik? Vururuq 3-ə. Üstünə də qalıqda qalan 7 addımı gəlsək, bərabərdir. Eləyəcəkdir ki, bu 7 addım irəli getdi. Bundan sonra da nə olacaq? 2 addımda geri gələcək. Bax, burada isə neynəməliyik? Əgər geri də addım varsa, artıq neynəməliyik? O geri addımı çıxmalıyıq. Yəni ki, bu qalıqda da 7 çıxılsın 2 bərabərdir, 5 addım irəli düşmüş olur. Yəni, bir dəfəlik 5 addım olduğunu yazsaq, yazırıq bura, üstə gəl 5. Çünki təkrar zamanı qalıqda 7 addım irəli gedib, 2 addım geri gəlib, cəmi 9 addım atıb ki, durduğu yerdən nə qədər olacaq həmin o təkrar zamanı? 7 getdi irəli, 2 qayıtdı, 5 addım irəli düşmüş oldu. 5-i bizə nə qədər irəli düşdüyü lazımdır? 5-i 3-ə vuraraq, 18 üstə gəlib, 5 bərabərdir, 23 olduğunu tapdıq ki, cavabda A variantı verib, yuxarıda da 23 olduğunu demişdik. Yəni, o cür tapırıq. Davam edirik. 329. Yazır ki, Vasif 120 səhifəlik bir kitabı oxumağa başlayır. O kitabın hər 20 səhifəsini 15 dəqiqə oxuyur, 5 dəqiqə istirahat edir. Bu gedişlə Vasif kitabı hansı müddətə bitirər? Əlbəttə, 120 səhifəlik bir kitabdırsa, əgər hər 20 səhifəsini oxuyursa, görək ki, neçə dənə təkrar baş vermiş olur. Düzdür. Biz bunu bir neçə yolla həll edə bilərik. Sonuncu dəfə bir şey, sonuncu 20 səhifəni oxuyanda hadisə təkrarlanmır. Təkrarlanmış olaraq fərz etmiş olsaq, nə olacaq? Deyərik ki, biz 15, bu da 5, 5 dəqiqədə gərək əlavə olmuş olacaqdır ki, ona görə də biz bilirik ki, sonuncu 20 səhifəni oxudu, bundan sonra 5 dəqiqə istirahat etməsi bizim üçün önəmli deyil. Sonuncu 5 dəqiqəsində istirahat etmədiyinə görə neyniyərik? Biz 120-ni 20-ə bölsək, burada artıq əslində təkrarların sayını tapmırıq. Neyniyərik? Bir dənə artıq hesablamış olduq. Yəni, o istirahatı da artıq hesablayarıq ki, biz bir təkrar zamanı neçə dəqiqə vaxt sərf olunur, onu tapdıqdan sonra neyniyərik? Neçə təkrar baş verib vurarıq, sonuncu dəfə o istirahatı çıxmalıyıq. Necə? Biraz aydınlıq gətirim. Bilirik ki, bir təkrar zamanı nədir? 15 dəqiqə oxuyur, plus 5 dəqiqə dincəlir. Bərabərdir 20.
İndi biz bunu iki cür həll eləyə bilərik. Ya 120-dən sonuncunu çıxarıq, sonuncu 20 dəqiqəni çıxarıq. 120-dən çıxarıq 20-ni. Yerdə qalacaq neçə? 100 səhifə qalacaq. 100 səhifədə təkrarlanmış olur. 100-ü neynəyərik? Bölərik 20-20. Tapaq ki, hər 20 səhifədən bir olur da. Neçə təkrar baş verib? 5 təkrar baş verib. Və 5-i vurarıq 20-yə. Üstünə də nə gələrik? Axı, sonuncu 20 səhifəni çıxmışdı. O sonuncu 20-ci səhifə üçün də 15 dəqiqə vaxt lazımdır oxumağa. 15 dəqiqəni də gələrik. Müddəti taparıq ki, nə qədər oldu? 5-i 20-yə vur, o da 15 elədi neçə? 115 dəqiqə. Dəqiqədən söz gedir. İndi bunu, yəni 115 dəqiqə də 1 saat 55 dəqiqədir. Bu birinci variant. İkinci variantı necə edirik? Deyirik ki, fərz edək ki, o 5 dəqiqəni də hesablamış olduq. Ümumilikdə təkrar olaraq sonuncunu da təkrar hesablasaq, deyir ki, 120-ni bölərik 20-yə. Fərz edək ki, 6 təkrarda sonuncu o 5 dəqiqəni sonda çıxmış olaraq, yəni bu cür də hesablasaq daha rahatdır məncə. Və 6 təkrar, hər təkrarda 20 dəqiqə vaxt sərf olunursa, 6-nı 20-yə vurub sadəcə sonuncu bu dəfə neynəyərik? 5-i çıxmış olaraq. Ya sonuncu 5-i çıxmalıyıq, ya da ki, 120-dən 20-ni çıxıb 100-ü, 100-ü neynəyərik? Böləcək 20-yə tapaq ki, 5 dənə təkrar. Əslində, tam qanunlu olaraq 5 təkrar baş verib. Sonuncu da hadisə təkrarlanmayıb. 20 səhifəni oxuyub, daha istirahat etməyinə ehtiyac yoxdur. Amma daha rahat olsun bizim üçün deyə 6 neynirik? Vururuq 20-yə. Bundan da 5-i çıxırıq. Çünki sonuncu dəfə 5 dəqiqəni dincəlməyəcək. Bu da yenə də 115 dəqiqə eləyəcək ki, bu 115 dəqiqəndə 1 saat 55 dəqiqə olduğunu tapdıq. Cavabı da B variantında verib. Bir neçə çalışmada həll eləsək, məncə aydınlıq gələcək. 330-da yazır ki, Natiq 30 kilometr məsafə getməli idi. O, hər 6 kilometr məsafəni 40 dəqiqə getdi, 10 dəqiqə istirahat etdi. Bu gedişlə Natiq nə qədər müddət yolu, yəni nə qədər müddətə yolu qət etdi. Bir təkrar zamanı nə qədər vaxt tərif edir? 40 dəqiqə yol gedir, üstə gəl 10 dəqiqə dincəlir, bərabərdə 50 dəqiqə. Neçə təkrar baş verdi? Fərz edək ki, 30-un tamamında təkrar baş veribsə, 30-u bölürük 6-ya, bərabər deyiləcək 5. Amma 5-incisi də bilin ki, sonuncu 10 dəqiqəni dincəlməyəcək. Yəni, o dincəlməsinin zamanı bizə lazım deyil. O zaman 5-i neynəyərik? Vurarıq. Bir təkrar zamanı sərf olunan vaxtı 50-yə. Bundan da sonuncu 10 dəqiqəni çıxırıq. Belə deyək ki, o istirahat, sonuncu istirahat etdiyi vaxtı çıxırıq. Çünki o bizə lazım deyil. Bərabərdir. 5-i 50-yə vursaq, necə 250, 250-dən də 10-u çıxsaq, necə 240 dəqiqə, bu da bərabərdir, neçə eləyəcək, 240 dəqiqə də 4 saat olar, saat olar, doğru cavab da Y variantında verilib. Deməli, Natiq 30 kilometr məsafəni neçə saata getdi? 4 saata getmiş, nə hansı müddətə getdi? 4 saata getmiş olacaq ki, bu da Y variantında cavab verilmişdir. Davam edirik. Növbət çalışma. Məncə aydınlıq gəldi. İkinci yolla deyim də yenə də hər ehtimala qarşı. Necə? Yuxarıda necə deyirdik? Dedik ki, sonuncusunda sonuncu 6 kilometrdə təkrarlanmayacaq. 30-dan çıxardıq 6-nı. Bərabər deyiləcəkdir 24. 24-ü neynəyərdik? Bölərdik. 6-ya eləyəcəkdir. 4 dənə təkrar başlıyor. Bir təkrar zamanı 6 dəqiqədir. Neynəyərdik? 4-ü vurardıq. 6 dəqiqə deyirəm. Bir təkrar zamanı 50 dəqiqədir. 50-yə vurardıq. Üstünə də nə gələrdik? Sonuncu, axı çıxdıq. Sonuncu, belə deyək ki, 6 kilometri. Onun üçün sərf olunan vaxt 40 dəqiqədir. 40-ı gəlmiş olardıq ki, bu da bərabərdir. Yenə də 240 dəqiqə etmiş olardı ki, bunun da 4 saat olduğunu yuxarıda tapdıq. Yəni, bu yolla da həll edə bilərik. Hər iki yol mənə elə gəlir ki, eynidir. Amma başa düşmək sizin üçün daha rahat hansı olsa ondan həll eləyə bilərsiniz. 331-də yazır ki, əkinçi 2 hektar ərazini şumlamalı idi. O, hər 5000 kvadrat metr ərazini 4 saata şumlayıb, 1 saat istirahat edir. Bu gedişlə o, bu ərazini nə qədər müddətə şumlayar? İlk öncə 2 hektar neçə kvadrat metrdir, onu tapmalı. 1 hektar neçə kvadrat metrdir? 10.000 kvadrat metrdir. 2 hektarda 20.000
kvadrat metre bərabər olacaq. Və 20 metr kvadrat metr isə 50 hər 5000 kvadrat metrdə 4 saat işləyir, 1 saat istirahat edir. Görün neçə təkrar baş verib. Əslində bu təkrar deyil. Sadəcə sonuncu 1 saatı burada çıxmış olaraq buna diqqət eləməliyik. Bir daha deyirəm sizə. 20 mini bölərik 5000-ə bərabərdir 4 eləyəcək. Deməli 4 təkrar. 4-ün daha sonra bilirik ki, bir təkrar zamanı neçə saat vaxt sərf olunur? 4 saat işləyir. Üstə gəl 1 saat dincəlir. Bərabərdir 5 saat. Vaxt sərf olunur. 4-ü vurarıq 5-ə. Sonuncu 1 saat bizə lazım olmadığına görə onu çıxırıq. Bərabərdir 4 dəfə 5-in elədi 20. Bundan da bir çıxdıq. Elədi 19 saat. Cavab da A variantı da verib. Başqa yolla necə idi? Dedik ki, 20 mindən çıxardıq 5 mini. Son 5 mində hadisə təkrarlanmış olmur. Bunun üçün 4 saat vaxt sərf olunur. Yəni, bu 4 saatı sanki qırağa qoyduq. 15 min kvadrat metrdə hadisə təkrarlanmış olur. Və hər 5 mində hadisə təkrarlandığına görə 15 mini bölərdik 5 minə. Bərabərdir 3 təkrar, 3-ü isə vurardıq, 4 üstə gəl bir 5-ə, üstünə də sonuncu 4 saatı gələrdik, burada da 19 olduğunu tapmış olurduq. 332. Yazır ki, velosipedçi müəyyən məsafəni getməlidir. O, hər 4 kilometr məsafəni 40 dəqiqə gedir, 15 dəqiqə istirahat edir. Velosipedçi gedəcəyi yerə 8 saata çatarsa, o nə qədər məsafə gedib? Əlbəttə, yenə bilirik ki, 8 saata çatıbsa, sonuncu dəfə 15 dəqiqəni dincəlməyib. Əgər biz fərz etdək ki, 15 dəqiqəni də dincəlmiş olsaydı, onda 8 saat 15 dəqiqə vaxt sərf etmiş olacaqdı ki, bu da nəyə bərabər olacaqdı? 8 saatımız 480 dəqiqə, o da 15-495 dəqiqə etmiş olacaqdı. Və 495 dəqiqə vaxt sərf olunubsa, bir tək görək neçə təkrar olub, bir təkrar zamanı nə qədər vaxt sərf edib? 40 dəqiqə yol gedir, üstə gəl 15 dəqiqə dincə istirahat edir, bərabər deyiləcək 55 dəqiqə. Və 495-i bölərdik 55-ə, bərabərdir neçə edəcəkdir? 9 edir məncə. Bəli, 9 dəfə 5-in 50, bəli, 9 dəfə, deməli 9 təkrar baş vermiş olacaqdı ki, 9 təkrar baş veribsə, hər təkrar zamanı 4 kilometr yol getdiyini bilirik. 9-u neynəyərdik? Vurardıq 4-ə, 36 kilometr yol getdiyini tapmış oluruq, məsafə qət etdiyini tapmış oluruq, doğru cavab da C variantı da verib. Və diqqətli olaq, biz neynədik? O 15 dəqiqəni də gəldik, necə ki, yuxarıda belə deyək, 15 dəqiqəndə gəlsədik, tamam, təkrarlar olmuş olacaqdır. Yox, müəllim, biz istəmirik 15 dəqiqəni gələk. O zaman 8 saatdan neynəyəli çıxardıq, həmin o 40 dəqiqəni çıxmış olardıq. Tapardıq ki, neçə dəqiqədə hadisə təkrarlar. 8 saat 480 dəqiqədir. 480-dən çıxardıq 40 dəqiqəni. Bərabər deyəcək 440 dəqiqə. Və bir təkrar zamanı 55-dirsə, neynəyədir? 440-ı bölərdik 55-ə. Hadisə 8 dəfə təkrarlanıb. Hər təkrar zamanı nə qədər vaxt sərf olunub? 55 dəqiqə vaxt sərf olunub. Yəni hər təkrar zamanı nə qədər gedib? Zaman lazım deyil. 4 kilometr gedib. Sonuncu 4 kilometri çıxmışdıq. Yəni sonuncu 4 kilometr üçün sərf olunan zamanı çıxmışdıqsa, deməli o kilometr də hesablanmış olmur. 8-ini eləyərdik. Vurardıq 4-ə. Üstünə də 4 gəlmiş olardıq. Bərabərdir neçə eləyəcəkdi? 36 olacaqdı ki, amma bu bizə lazım deyil. Əslində, birinci yol daha rahatdır. Davam edək. Növbəti çalışma 333. Yazır ki, 210 litr tutan bir çəndən hər gün səhər 60 litr su işlənir, axşam 10 litr su doldurulur. Çən neçə günə boşalar? Çənin sonuncu dəfə nə qədər işlənir? Sonuncu dəfə 60 litr işlənmiş olacaq. Və biz bilirik ki, sonuncu 60 litrdə hadisə nə olacaq? Təkrarlanmış olmayacaq. 210-dan eynəri çıxaraq 60 litri. Yerdə nə qalacaq? 150
litr su qalmış olacaq. Deməli 150 litr də təkrarlanmış olacaq. Bu sonuncu günü çıxdıq. Bunu yaddan çıxartmayaq. Bu günü əlavə edin. Necə ki o irbiz məsələləri vardı ki, dağın başına dırmaşırdı. Eyni qaydadır. 150 litr suda hadisə təkrarlanır və bir təkrar zamanı nə qədər su işlənir? 60 litr işlənir, 10 litr dolursa, dolanı çıxırıq, yerdə nə qaldı? Yəni 60 litr boşaldı, yenidən 10 litr doldurduq, 50 litr boşalmış olacaq. Və neçə təkrara bu 150 litr qurtaracaq? 150-ni bölürük 50-yə, bərabərdir 3 təkrara qurtarmış olacaq. Hər təkrar da bir gündə baş verir, hər gün bu hadisə baş verdiyinə görə. Yəni birə vurmağa ehtiyac yoxdur. 3 gün, sonuncu gün 60 litri çıxmışdıq. O sonuncu gündə nə edirik? 3-ün üstünə o biri də gəlir. Bərabərdə neçə edəcək? 4 gün. Deməli 4 günə C variantı. 4 günə nə olacaq? Çən boşalmış olar. Bir şey də nəzərinizə çatdırım ki, bir çoxu, yəni bunu həll eləyərkən daha asandır deyə. Müəllim, niyə 60 çıxdı? Onu çıxaq. Böləç nə edək? Bir təkrar zamanı boşalan tapa birbaşa tapaq. Yəni ki, belə edirlər. 200 10-dan çıxırlar onu. Yəni bu onu niyə çıxırlar? Sonuncu dəfə belə deyək də dolmayacaq. Ya nəsə, nəysə. Çıxdılar, tapdılar 200 onu böldü, çıxdılar onu elədi 200. 200-ü böləcəkdilər. Burada 50 tapıblar. Bu 50 200-ü bölürlər 50-yə. Tapırlar ki 4. Əslində bu 4 nədir? Gündürmü? Bəşə bir gündə baş verməyib, iki gündə baş verib. İki gündə baş veribsə, biz bunu ikiyə vursaq, düzgün olmayacaq. Yəni, iki gündə baş vermiş olsaydı, o zaman nə olacaqdı? Üçü vurardıq ikiyə, üstünə gələrdik, bir bərabərdə 7 gün olacaqdı. Və biz bu iki gündə baş versəydi bu hadisə, yəni bir gün 60 litr işlətdilər, səhərsi 10 litr doldu, yəni bir təkrar iki günə baş vermiş olsaydı, 4-ü ikiyə vura bilməzdik. 8 alardıq, vursaydıq düz olmazdı və 4 də götürə bilməzdik. Yəni, bu qayda yalnız hadisə, yəni bu cür bir gündə baş verərsə, özünü doğruldur. Amma nə dediyimizi özümüz belə başa, niyə onu çıxdığımızı da bilmirik. Nəyi, nə üçün etdiyimizi mütləq bilməliyik. Bir çoxu daha rahat, daha asan variantdır deyə, yəni bu yoldan istifadə edir. Bəlkə də bir çoxu bura qədər izlədi ki, müəllim bunu heç bilmirdi, yəni daha rahat yolu var. Xeyr, bütün yollar bilinir. Bilirəm və daha uyğun olanın izah edirəm. Davam edək. 334. Yazır ki, bir hovuza hər gün səhər 80 litr su doldurulur, axşam 20 litr su işlənir. Hovuz 4-cü gün ilk dəfə dolarsa, onun həcmi litrlə hesablayın. Biz bilirik ki, 80 doldurulur, 20 boşalır. Bir dəfə ki, o 80-i doldurduq, doldu, o dolana qədər bizə lazımdır. Deməli, nə olacaq? Əslində, hər təkrar zamanı 80 çıxılsın 20, bərabərdə 60 litr dolur. 80 içəri daxil olur, amma 20-si boşaldı, yerdə qalan bizə lazımdır, yerdə 60 litri qalacaq. Amma bu 3 dəfə bu cür hadisə, çünki sonuncu dəfə o 20 litrin boşalması lazım deyil. Ona görə də biz 60-ı neynəyərik? 4-cü gündə olursa 3-ə vurub, üstünə neynəyərik? 80-i gəlir. Çünki sonuncu gün 80 litr dolmuş olacaq ona. Dolandan sonra da qutardı. Yəni ağzına qədər dolacaq. 60-ı 3-ə vurarıq. Neçə edəcək? 180. 180-in üzərinə də 80 gəlsək, bərabərdə 260 litr tutmuş olacaq ki, doğru cavab da A variantında verilib. Yəni bundan əlavə də belə deyək, başqa cür də hesablaya bilərdik ki, 4 dəfə 80 dolacaq, 3 dəfə də 20 boşalacaq. Neynəyərdik? 4-ü vurardıq 80-ə, bundan çıxardıq 3-ü vurardıq 20-yə. Bərabər 4 dəfə 80 320 eləyir. 320-dən çıxardıq 60-ı. Bərabərdir yenə də 260 almış olardı. Yəni bu yolla da həll edən olar, yəni həll edə bilər. Sadəcə təsəvvür yaratmalı ki, bu 4 dəfə 80 dolacaq, sonuncu dəfə boşalmaq, yəni o 20 litr sonuncu dəfə 4-cü gün bizə lazım deyil. 3 gün bizə lazımdır ki, 3 gün boşalacaq. 4-cü gün dolarsa, dolandan sonra artıq onun boşalmasına ehtiyac yoxdur. Yəni bu hadisə İlk dəfə nə vaxt dolacaqsa ora qədər bizə lazımdır. Növbəti çalışma 335. Yazır ki, bir hovuzdan hər gün səhər 150 litr su işlənir, axşam 50 litr su doldurulur. Hovuz 6 günə boşalarsa, onun həcmini tapın, həcmini litrindən tapın deyir. Yenə də nə edirik? Sonuncu
150 litr işlenende artık kurtarmış olacak. Yani bu işlenir. O sonuncu 50 litri neyin yeriş? Qoyuruq qırağa. Yerdə, yəni sonuncu 6 gündən o 1 günü elə bir şey qoyduq, yerdə qaldı 5 gün. Deməli, hadisə 5 gün təkrarlanacaq. Və bir təkrar zamanı 150 boşalır, 50 dolur. Fərq nə qədədir? Əlbəttə ki, 100 litr. Və 5 dəfə təkrarsa, 5-i vurarıq 100-ə. Üstə də gələrik 150-ni. Deməli, sonuncu dəfə 150-ni işlədirik, qurtarır. Deməli, bu çənədi nə idi? Hovuz nə qədər su tutmuş olacaq? 650 litr su tutmuş olacaq ki, doğru cavab da Y variantında verilib. Davam edək. 336. Yazır 6 gün işləyib, 1 gün dincələn işçi 20 həftə ərzində neçə gün işləmiş olar? 1 həftə neçə gündür? 1 həftə 7 gündür. 7 gündürsə, biz bilirik ki, bu 7 gün içində 6 gün nədir? İşləyir. Nə olacaq? Bir gündə dincəlir. Bizə işləyən 20 belə həftə varsa, o zaman hər həftə 6 gün işləyəcəksə, 20-ni neyləyirik? Vurarıq 6-ya. Bərabərdir 120 gün olacaq ki, işlədiyi günlərin sayı doğru cavab da D variantı verir. Davam edirik. 337 yazır. 5 gün işləyib, 2 gün dincələn adam 84 gün ərzində neçə gün dincəlmiş olar? Yəni, az öncə bildiyim ki, əgər 20 həftə, burada 6 gün, 1 gün, 1 həftə tamamlanmasa deyim, 20 həftənin neçə gün olduğuna baxardıq. Bunun üçün diqqətli olaq. Və 84 gündə neçə həftədir? Yəni, baxırıq ki, 5 gün işləyib, 2 gün dincəlir. Bu 5 gündən 2 gün 1 həftədir. 1 həftə ərzində 5 gün, yəni 1 həftə 7 gündür. 7 günün 5 günün işləyir. Eyni müəllimlər kimi 2 gündə dincəlmiş olur. Və 84 gün içində neçə dənə, yəni həftə var? Neçə dənə 7 gün var? Görür 7-yə bölünürmü? Bölünür. Bəli, tam bölünmü. Bölünməsəydi nə edərdik? Onu da deyəcəm indi. 84-ü 7-yə bölürük. Bərabər də neçə eləyəcək? 12. Deməli 12 həftə belə baş verəcək və 5-i neyləyirik? Vurarıq. Neçə gün dincəlmiş olur deyir. Bağışlayın, işləm bəlkə yuxarıda da dincəlmiş deyirdi. Gün işləmiş olub, xeyr, işlənmişdi. Neçə gün işləmiş olub? 2 gün işləyirdi hər həftə. 12 belə həftə varsa 12-yə vurarıq. Bərabər də neçə edəcək? 24. Deməli 24 gün dincəlmiş olacaq. Cavab da Y variantında verilib. 84. Yəni əslində az öncə dedim ki, onu da deyim. Burada 84 gün, yəni bir həftə həftələrə bölündüyünə görə, yəni 7 gün olduğuna görə əslində deyək ki, həftə olmasaydı neyin yərdik? 84-ü neynirik? Bir təkrar zamanı işlənən günlərin cəminə bölərdik. 5 üstəgəl 2, 5 ilə 2-nin cəmi bərabərdir 7-dir və 84-ü bölərdik 7-yə tapardı ki, 12 təkrar baş verib. Və o hər təkrar zamanı nə qədər? 2 gün dincəlib 12-ni nə edərdi? Vurardıq 2-yə, yenə də 24 almış olardıq. Yəni bu cür hesab əslində tam qaydası bu cürdür. Sadəcə 84 gün həftələrlə, yəni 7 günə bölünən işlərin də günü onsuz da 7 gün olduğuna görə, yəni eyni cavabı almış oluruq. 338. Yazır ki, gülə 8 addım irəli, 5 addım geri getməklə cəmi 88 addım atmışdır. Gülay durduğu yerdən neçə addım irəli düşmüşdür? İrəli neçə addım düşdüyünü istəyir bizdən. Qayda olaraq biz bilirik ki, addım məsələlərində cəmi addımlar verilibsə, bir təkrar zamanı atılan addımların cəmi tapılır. 8 üstəgəl 5 bərabərdir 13. Və cəmi addımlar 88 bölünəcək 13-ə tapılacaq ki, neçədir? 6 olacaq. 6 və qalıq neçə qalır? 88-i 13-dür burada. 78, 10 qalıq qalacaq. 10. Neçə addım irəli düşdüyünü deyir. Bilir ki, bu 10 addımdan 8-i irəli gedib. İkisi də nədir? İkisi geri getmiş olacaq. Qalıqda 8 çıxsın ki, durduğu yerdən 6 addım irəli düşüb. Bunu bildik. Durduğu yerdən 6 addım. Çünki durduğu yerdən deyirsə, 8-dən 2-nin fərqi tapılmalıdır. Neçə təkrar baş verib? 6 təkrar baş verib. Yenirik. 6-nı vururuq. Bir təkrar zamanı nə qədər başlayın irəli düşdüyünü də tapaq daha sonra. Bir təkrar zamanı neçə addım irəli düşüb? 8 irəli gedir, 5 geri gedir. Bərabərdir 3 addım.
irəli düşmüş olacaq və 8-i burada vururuq 3-ə. 8 nədir? 6-nı vururuq 3-ə. 6 təkrar baş verib 6-nı vururuq 3-ə. Üstündən də nə gəldik? Sonuncu, yəni o qalıqda qalan 6 addımı gəlsək bərabərdir. 6-nı 3-ə vuranda 18 üstəki 6 24. Deməli durduğu yerdən neçə addım irəli düşmüşdür? A variantda verib 24 addım irəli düşmüşdür. Davam eləyək. 339. Yazır Ceyhun bir oyun zamanı 5 addım irəli gedib, 2 addım geri gəlir. Buna görə Ceyhunun 28 addım irəliyə bilməsi üçün ən az neçə addım atması lazımdır. Burada artıq ən az neçə addım atması lazımdır bizdən istənilir. 28 addım irəliləməsi üçün deyirsə, biz bilirik ki, durduğu yerdən 28 addım irəli getməsindən söz gedir. Ona görə də biz ən az olması üçün deyirik ki, sonda o 5 addım atılacaq ki, o 5 addım irəli addımlardır ki, son 5 addımı atdı, hadisə təkrarlanmış olmayacaq. Ona görə də 28-dən çıxarıq 5 addımı, taparıq ki, bu irəli neçə təkrar zamanı irəli düşüb, 28-dən 5-i çıxırıq, qalacaq neçə? 23. Deməli, 23 addım təkrar zamanı irəli düşmüş olar. Amma bir şeyə diqqət eləməliyik ki, əgər burada aldığımız 23, yəni bir təkrar zamanı irəli düşən addımlara bölünməlidir. Bölünmürsə, deməli, sonuncu dəfə bu 5 addım atmayıb. Sonuncu dəfə neçə addım atdığı, yəni irəli-geri addımla bir təkrar zamanı neçə addım irəli düşdüyünə diqqət eləməliyik. 5-dən çıxarıq 2-ni, bərabərdir 3. 23 bölünmür. Yəni 28-dən kiçik, 28-dən kiçik. Nə olacaq? 23, yəni biz artıq belə deyək də 23 addımı götürmüş olsaq, əlbəttə ki 23 addım bölünməyəcək. Ona görə də deyirik ki, nə olacaq bu 23-ün bölünməməsi? Neyinəyirik? Sonuncu dəfə 5 addım atmayıb. Çünki axı biz neyinirdik? Təkrarların sayını vururduq. Bir təkrarda irəli düşənə üstündən də 5 gəldik. Belə çıxır ki, biz neçə təkrarsa, o təkrarı 3-ə vuranda 23 alınmalıdır. 23 alınmırsa, deməli 23 alınmayacaq heç zaman. Çünki 23 3-ə bölünmür. Neyinəyirik? Biz deyirik ki, sonuncu dəfə nə olacaq? 4 addım atmış olacaq ki, diqqətli olaq, o zaman 28-dən 5 yox, 28-dən 4-ü çıxırıq, bərabərdir 24 etmiş olacaq. Əlbəttə, deyərsiniz ki, 28-dən kiçik, 27-də böyük. Amma bizə lazımdır ki, ən böyük addımı çıxaq ki, və bölünsün. 5-i çıxardıq, 5 əgər 5-i çıxandan sonra bölünsəydi, 5-i götürərdik. Bölünmədiyinə görə, yəni biz bilirik ki, 28-dən kiçik nə var? 1 çıxa bilərik, 27 bölünür, 4 də çıxa bilərik, 24 bölünür, yəni İstəyirik ki, ən az olsun. Təkrarların sayı az olsa, addımların sayı da az olacaq. Yəni, 27 götürsə, təkrarların sayı çoxalacaq. Ona görə də neyinirik? 24-ün bölürük, bir təkrar zamanı irəli düşən addımların sayına 3-ə bölürük. Tapırıq neçə təkrar baş verib? 8 təkrar baş verib. Və bir təkrar zamanı neçə addım atılır? 5 üstə gəl, 2 bərabərdir, 7 təkrar. 7 addım atılmış olacaq və 8 təkrardır. 8-i vurarıq 7-yə. Sonuncu dəfədə 4 addım atdığını, irəli atdığını hesablasaq, üstünə də 4-ü gələrik, bərabərdir. Ən az 60 addım atdığını tapmış oluruq ki, deməli nə olacaq? Bu adam, yəni Ceyhun, irəli 28 addım atması üçün ən azı 60 addım, ümumilikdə 60 addım atmalı ki, cavab da C variantə verib. Bir daha deyirik. Biz bu 5-ə qədər, yəni irəli addımlardan hər hansı biri, yəni 5-ə qədər çıxa bilərdik. Amma neyinirik? Ən böyüyün çıxmalıyıq və çıxdığımız ədəd, yəni ümumi, belə deyək də, irəli addım atmayıb, onlardan həmin o 5-dən kiçik və 5-ə bərabər ən böyük ədədi çıxaq ki, bu irəli-geri addımların fərqinə bölünsün. Bax, burada diqqətli olmalıyıq ki, ən az addım, ən çox desəkdə əlbəttə ki, 5-i çıxmağa ehtiyac yoxdur. Yəni, 1-i çıxardıq, bu olacaqdır. Ən çox nə qədər olacaq? 340-a baxırıq. Yazı 4 gün işləyib, işləyib 1 gün dincələn işçi 124 gündə neçə gün işləmişdir?
Tapırıq ki, bir təkrarda neçə gün işləyib? 4 gün işləyir. Üstəgəl bir gün dincəlir. 5. 5 gün nə olacaq? Yəni bir təkrar 5 günə baş verir və 124-ü eyni addımlardakı kimi bölürük 5-ə. Tapırıq ki, neçə təkrar baş verib? 24 dəfə bölündü və yerdə də neçə qaldı? 4 qalmış oldu. Sonuncu da 4 günü işləyib daha nə olub? Bu 4 gün nədir? İrəli, yəni belə də irəli deyirəm də, yəni irəli addımlar kimi götürək, o işlənən günlərə bərabər olur. Əgər bundan çox olsaydı nə olacaqdı? Çıxılmış olur. Yəni belə deyək, çıxılmış daha doğrusu o da dincələn günlər üçün hesab burada onsuz da bir gündür. Yəni burada bir gündə işlənsəydi bərabər olardı. Tamam. Demək 4 gündə sonunda 4 gündə işləyib ondan sonra o dincəlməsi demir. Yəni bu dincəlməsi lazım deyil. İnirik bizə deyir ki, neçə gün işləmişdir deyir. 24 təkrar baş verir. Hər təkrar zamanı 4 gün işləyir. 24-ü vurardıq 4-ə üstünə də gələrdik. 4 gün sonunda da işləyib, onu da gəlirik. Bərabər də nə seçəcək? 100 gün işləmişdir. Doğru cavab da D variantında verilib. Qədər. Keçirik növbəti çalışma 341-ə. Yazır ki, 5 gün işləyib, 2 gün dincələn işçi 160 gündə neçə gün dincəlmişdir? Burada dincəlmiş günləri soruşur. Yenə də biz tapırıq ki, bir həftədir onsuz da problem deyir. Yəni, bir təkrar neçə günə baş verib? 5 üstəgəl 2 bərabərdir 7 günə. Və 160-ı bölürük 7-yə. Neçə gün, neçə dəfə təkrarlanıb hadisə? 160-ı 7-yə böləndə eləyəcək 22. 22. 20-yə vuranda 140. 154. Bəli, 22. Və qalıq da qalacaq 6. Bu 6 gündən 5 günün işləyib, 1 günün də dincəlib. Onu da yaddan çıxartmayaq. 22 təkrarda, hər təkrar zamanı 2 gün işləyir, 22-ni nə edirik? Vururuq 2-yə. Üstə də gələrik 1 gün o qalıqda qalan günlər üçün işləyib. Bərabərdir 22, 42, o da 1, neçə eləyəcək? 22-ni 2-yə vuranda 44, o da 1, 45. 45, doğru cavab da B variantında verilmişdir. Deməli, 160 gün işləyən bir işçi cəmi neçə gün dincəlib? 45 gün dincəlmişdir. Keçirik növbəti çalışma və məncə bu sonuncu çalışmadır. 342. Yazır ki, oxucu 120 səhifəlik bir kitabı oxumağa başlayır. O kitabın hər 12 səhifəsini 50 dəqiqəyə oxuyur, sonra 15 dəqiqə istirahat edir. Bu qayda ilə oxucu kitabı hansı müddətə bitirər? 120 səhifəli kitabdır. Biz tapaq ki, görək bir təkrar zamanı nə qədər vaxt sərf edir? 50 dəqiqə oxuyur, üstəgəl 15 dəqiqə dincəlir. Fərz edək ki, o 15 bilik, sonuncu 15 dəqiqə dincəlmək bizə lazım deyil. Çıxmış olarıq, daha rahat yolundan istifadə edək. Yəni 50 ilə 15-in cəmi 65 elədi. Bir təkrar zamanı 65 dəqiqə getdi. Və 120-nin tamamını təkrar hesablanmış olsaq, hər 12 səhifədən bir təkrarlanır. 120-ni bölərik 12-yə. Bərabərdir 10 təkrar olacaq. Və 65-i 10-a vurarıq. Amma sonuncu 15 dəqiqə dincəlməsi bizə lazım deyil. O 15 dəqiqəni neyirik? Çıxırıq. 650, 650-dən də 15 çıxanda 635 etmiş olacaq. 635 dəqiqə. Başlayayım. Bu da bərabərdir. 10 dəqiqə 35, 10 saat 10 saat 35 dəqiqə olacaq. Demək 10 saat 35 dəqiqə vaxt müddətə bitirəcək ki, doğru cavab da D variantında verilmişdir. Bu qədər, bu sonuncu oldu. Növbəti video izahlarda görüşənə qədər hələlik.